Bu seçki prosesində minlərlə gənc əvvəlki seçkilərdə təcrübəsi olmamış, bizim təcrübəmiz çoxdur axı. Biz 2000-ci illərin əvvəllərindən, hətta 90-cı illərdən ən müxtəlif seçki saxtakarlıqlarını yaşamış insanlarıq. Amma 2010-cu ildən sonra müxalifətin qatıldığı parlament seçkiləri olmayıb. 10 ilə yaxın bir dövrdür. Və indi 100-ə yaxın gerçəkdən də müstəqil namizəd və onların da hərəsinin ətrafında ortalama götürsək, məsələn, bir 30 nəfər, 20 nəfər, 40 nəfər fəal müşahidəçilər olmaqla bir neçə min adam böyük bir enerji ilə bu işə qoşuldular. Və onların hamısı bu saxtakarlığın şahidi oldular. Minlərlə insan, çoxsu gənc, enerjili, ölkədə dəyişiklik arzulayan, bu insanlar artıq bu və ya digər yolla müxalifət düşərgəsinə qoşulacaqlar. Yeri gəlmişkən, Azərbaycan hökumətinin ideoloqları və o hökumətin müxalifət və vətəndaş cəmiyyəti içindəki uzantıları bundan çox narahat olublar. Süni şəkildə təzə köhnə, ənənəvi müxalifət, yeni qüvvə, köhnə qüvvə söhbətləri aparırlar. Süni şəkildə, bilirsiniz məqsədləri nədir? Ölkədə böyük bir qüvvə, etiraz elektoratının əhəmiyyətli bir hissəsi Xalq Cəbhəsinin Milli Şuranın ətrafında səfərbər olunub və bu 19 yanvarda, 19 oktyabrda hamıya, bütün dünyaya məlum olub. İndi də minlərlə yeni insan siyasi prosesə qoşulur. Hökumət və onun mətbuatdakı, vətəndaş cəmiyyətindəki əlaltıları çox narahatdırlar ki, həmin o minlərlə dəyişiklik istəyən yeni, gənc insanlar müxalifətlə bir araya gələr. Gücümüz birləşər. Ondan qorxurlar. Ona görə də hər cür təbliğat kampaniyaları aparırlar. Ümumiyyətlə, bu nə söhbətdir bu? Ənənəvi müxalifət. Ənənəsiz də müxalifət olur. Dünyanın harasında belə bir termin var. Baxın dörd bir tərəfinizə. Türkiyədə kimdir? Türkiyədəki müxalifət nə vaxtdan qalma müxalifətdir? Müxalifət partiyaları. Bəs İngiltərədə, bəs Fransada, bəs Almaniyada, bəs ABŞ-da, bəs başqa demokratik ölkələrdə necə olur ki, yüz illərlə eyni partiyalar bir-biri ilə yarışırlar, mübarizə aparırlar. Orada bir ağıllı tapılmır çıxıb onlara desin ki, siz 100 ildən qalma partiyasız, niyə yenisi çıxmır ortalığa? Bunun hamısı iqtidar texnologlarının bizi ayır buyur etməkdən ötürü ortaya attığı söhbətlərdir. Ya müxalifət olursan, ya olmursan, bu qədər. Müxalifətsənsə, müəyyən həlledici məqamlarda bir araya gələ bilirsən. Qarşılıqlı kompromislə bir araya gələ bilirsən. Biz necə ki, bax indi həmin o bizə qarşı həmin bu kampaniyanı aparan adamlar, güya bizi bəyənmir, ənənəvi müxalifət deyənlər. Biz görür, neçə seçkidə bir araya gələ bilmişik. Neçə seçkidə həmin o ənənəvi adlandırılan müxalifətçilər biz bir araya gəlmişik. Vahid namizəd irəli sürmüşük. Mən hələ bu yaşıma çatmışam, bir dəfə də prezident seçkilərində namizəd olmamışam, axıra qədər getməmişəm, həmişə hamıya güləşdə getmişəm. 2010-cu ilin seçkilərində müsavatla birgə blok yaratmışıq. 2005-ci ildə azadlıq blokunu yaratmışıq. Ondan sonraki, ondan əvvəlki seçkilərdə, 2013-cü ilin prezident seçkilərində hamını bir araya gətirib vahid namizəd irəli sürmüşük. Əgər müxalifət sənsə, ölkəni dəyişmək istəyirsənsə, sən təbii ki, bir-birinə güzəşdə getməlisən. Nəinki ölkəni bugünə salanlar. Hə, burada deməli, məqsəd nədir? Həmin o yəni, yeni siyasətə qoşulan bir neçə min insanı böyük müxalifət gücü ilə qovuşmasının qarşısını almaq. Ən müxtəlif üsullarla, o cümlədən ideoloji, təbliğatı, sabotajla bu insanların arasında ayırbuluş siyasət aparmaq. Ölkədə dəyişiklik istəyən, bütün qüvvələrin bir araya gəlməsinə mani olmaq. Və ona görə də bir halda ki, bu barədə danışdıq, mən fürsətdən istifadə edib, bu seçki kampaniyasında iştirak edib. Özü şəxsən haqsızlıqla, seçki saxtakarlığı ilə üz-üzə qalmış, haqqı tapdalanmış bütün namizədləri. Onların bütün müşahidəçilərini, vəkillərini, komanda yoldaşlarını və onlara səs vermiş, ölkədə dəyişiklik istəyən hər bir insanı əməkdaşlığa çağırıram.